Hansı məqamda hiss elədin ki, əziyyət çəkirsən, bil o məqamda Allahın əzizisən. Nə deyim başqa? Allahın əzizisən, əgər yaxşı qarşılayırsansa əziyyəti. Sənin Allah yanında əziz olduğun anlarda onun qədrini bil. Çətinlik çəkən vaxt, qovrulan vaxt Allah əziz tutur səni. Çünki sanki dırnaq arası deyirəm, özünü günahkar bilir, vay bəndəm əziyyətə düşür. Dünən də dedim, dünən ki Allah sən əziyyətə salma. Bu nə deməkdir? Əziyyətə salırsan, bu yandan da desən vay, belə deyil. Bilirsiniz, yenə deyirəm, hər şeyin bir zati həqiqəti var. İnsan cənnət adlı yerə bunu keçməmiş gedə bilməz. Bu Allahın qüdrəti ilə bağlı məsələ deyil, bizim tutumumuzun zəifliyi ilə bağlı məsələdir. Ona görə də bir mənada naçar qalır. Bir mənada bu yolu adam keçməlidir ki, cənnətə. Deyə bilərsən ki, ay Allah, mən elə cənnətdə yaradardım. Vallah mümkün olsaydı yaradardım.